بسم الله الرحمن الرحيم الحمد لله على ما عرفنا من نفسه وألهمنا من شكره وفتح لنا من أبواب العلم بربوبيته ودلنا عليه من الإخلاص له في توحيده وجنبنا من الإلحاد والشك في أمره والصلاة والسلام على عبده ورسوله البشير النذير السراج المنير سيد الأنبياء والمرسلين أبي القاسم محمد وعلى آله الأطيبين الأطهرين سيما بقية الله في الأراضين اللهم عجل لوليك الفرج والعافية والنصر واجعلنا من أعوانه وأنصاره والمستشهدين بين يديه بأشرف الأنبياء والمرسلين وآله المعصومين المكرمين آمين رب العالمين Ötən həftələrdə cümə bəhsimizdə o amillər ki insanda paçlıq və nuraniyyət yaradır. İnsanların hidayətinə yol açır və insanları məqsədə yaxınlaşdırır. O amillərdən 12 dənə danışdıq. Axirincisi də 13-cü deyildi ki, təqvadır. Pərverdigar aləm insanlardan paçlıq istəyir. İnsanlardan riayət istəyir. İnsanlardan, bəndələrindən ehtiyat istəyir. Bəzi əməllər olar, bəzi əməllər olmaz. Bəzi əməllər xoşa gəlmir. Bəzi əməllərdən acığı gəlir, bəzi əməllərdən xoşu gəlir. Buyurur, o meyarla insan hərəkət etməlidir. Tüşə yola istədiyi kimin gedə, Allah buyurur, o mənə lazımdır. Mənə lazımdır ki, səcdə edə, baş əyə, riayət edə, onda yol açılar. Onda görər ki, giriftarçılıqlar həll olur, nuraniyyət gəlir, dualar müstəcab olur, nəticəsin belə görəcək. Və mən yəttəqilləh, yəcəalləhu məxrəcə. Əgər təqva riayət olsa, çıxış yolu asanlaşacaq. Rahat olacaq. Ya eyyuhallezine amenu
İn tettekullah, takvali olun. Eğer takvali olsanız, yec'allekum furqana, sizde bir kuvve yaranar, o koymaz siz yolu itiresiz. Düz yolu, eğri yolu, hakikati, gayri hakikati size gösterebilir ve siz maksede çatarsınız. Bu meseleler öten günlerde, haftalarda danışıldı. Bir tane mətləb bugünkü bahsimize aitti. O budur ki, biz bu ayeler ki oxuduq ve bu kadar hadisler ki oxumuşuq, neçə haftalardı, bir ildən çoxdu. Bunların hamısı bize deyir ki, bəsirətiz olsun. Bunların hamısı bizden bəsirət istəyir. Yolu düz görək, yolu düz başa düşək. Mümkün deyil insan geri qayda, zamanı geri qaytarmaq mümkün deyil. İnsan düzü vacibdir ki, başa düşsün, təyin edə bilsin. Bax, bizə bunları deyib. Bəzi hədislər də var, bizə bəsirəsizliyin barəsində danışır, onu təqbih edir. Çünki biz görürük insanların həyatında, bəzi əməllər var, insan onları eləsə yaxşıdır. Məsələn, əgər bir nəfər bir dənə qoyun ala apara verə yetimxanada, deyə bunu kəsün, doğrayın, pişirin, verin bu yetimlər yesin, bu yaxşı işdir, savab işdir, insani bir işdir. Amma əgər bütün vaciblərin eləyib, onu eləməsə, onu cəhənnəmə atmazlar. Çünki bu vaciblərin yerinə yetirib, verməli vaciblərini də verib, riayət etməli vacibləri də riayət edib. Buna əgər bir nəfər məsələn gedə Məşədin ziyarətinə bir ay ailəsi ilə orada oruçluğu qala ibadət edə. Günüzləri oruç tuta, gecələr hərəmdə otura, ibadət edə, Quran oxuya, ailəsi ilə. Bu çox yaxşı əməldir. Amma əgər bir adam bu işi görməsə, düzdür çox savab əlindən çıxar. Düzdür gecələr səhərəcən İmam Rıza hərəmində Quran oxumağın savabı əlindən çıxar. Amma qiyamətin günündə bunu cəhənnəmə aparmazlar ki, sən niyə oruçluqda gedib məşəddə oruç tutmadın? Getsəydi çox savab verərdilər. Getməsə necə? Getməsə savab əlindən çıxıb, daimına günah yazmazlar. Daimini qəbirdə əzab eləməzlər, daimini cəhənnəmə aparmazlar. Bax, bəzi əməl bu cürdür. Amma bəzi əməl o cürdür. Əgər onu etsən, çox yaxşıdır. Etməsən, çox pisdir. Məsələn, namaz kimi. Namaz qılırsan, savab aparırsan. Dəstəmaza gedəndən, qiblədə oturandan, Əs-salamu aleykum və rəhmətullah deyənə qədər, xanım Fatımi Zəhranın təsbihatın deyənə qədər, bəzi dualar təqibatda var, onları oxuyub qutarana qədər, ta qiblədən durana qədər Allahın rəhməti tökülür başıma. Peyğəmbər buyurdu, əgər insan görsə o rəhməti ki, qiblədə oturub, namaz üstə, onun başına nə qədər yağır, qiblədən ayağa durmaz. Görürsən nə qədər savabı var? Cəmaat namazında Allahu Əkbər, bir dənə Allahu Əkbər,
hadis deyir, 70 tane haccıyla beraberdi. Niye elden verirsen bu sevabı? Niye elden verirsen bu cemaati? Niye elden verirsen bu fazileti? Bak bize bunların melakeler deyir. Ben size demirəm niye elden verirsen? Melakeler bize deyir. Ben onların sözünü çatdırıram. Ben kimim sana deyim belə elə ya eləmə? Onlar bize təəccüblə baxır deyir. Yer üzünde yaşayırlar bunlar. Bu fəzilətin qapısı bunlara açılıb. Amma heç onları etina eləmirlər. Öz işleriyle məşğuldular. Hamısını hesab eləyəsən, 5 manata dəyməz. Onun üstündə vaxt sərf eləyir, amma cemaat namazında oturmağa qarnı ağrıyır. Onlar bizə belə deyirlər. Namaz mühüm müdür? Əgər namaz qılasan, rəhmət, bərəkət, inayət, fəzilət, cənnət, cənnətin dərəcələri verilir. İndi qılmason necə? Qılmason əzab, qılmason cəhənnəm. Yəni vacibdir. Qılasan tərki də haramdır. Bəsirət bunların hansındandır? Neçə həftə vaxt sərf eləmişik bəsirətdən danışırıq. Bəsirət bunların hansındandır? Oruçluğu məşəddə gedib namaz qılmaq, oruç tutmaq kimindir? Ki əgər bəsirətin olsa, yaxşı olar. Yaxud namaz kimindir? Əgər bəsirətin olmasa da, sənə əzabı var. Hansındandır bunların? Peyğəmbərimiz belə buyurur. Buyurur, Ma min əbdin illa və fi vəcihihi eynan. Bütün insanların hamısının, bütün Allah bəndələrinin hamısın hesab edəsən, Allah onların üzlərində iki dənə göz yaradıb. Yubsiru bihima əmrəd dünya. Dünya işlerin o gözünə görürlər. Baxırlar, yol yeriyirlər, maşın sürürlər. Dünya işlərinə o gözlərinə baxırlar. Və eynan fi qəlbih. İki dənə də göz bunların ürəyində yaradıb. Yubsiru bihima əmrəl axirə. Bu gözlərinə də ahirətə aid olan işləri görür. Görür ki, hansı əməl ahirətdə nə nəticə verəcək, onu bu gün görür, dünyada görür. Həzrət buyurur, Fəizo əradəllahu bi əbdin, əgər Allah iradə eləsə, o bəndələrinin birinə xeyrən istəsə ona xeyr verə, fətəhə eynəy əllətəyn fi qəlbi. Ürək gözlərin açar onu. Elə ki, Allah istədi hidayət edə. Elə ki, Allah birinə istədi xeyr verə, onun ürək gözlərin açar. Fəəbsərə bihima ma vədəhu bil qeyb. Allah qeybidə vədə verdiklərin o ürək gözlərilə görər. Fə amənə bil qeyb ələl qeyb. Nə gözəl ibarətdir bu. Və Quranda oxumuruq, yu'minunə bil qeyb. Bəqərə surəsi Həmdidən sonra Quranın surəsidir, böyük surəsi. Birinci ayəsində bunu oxuyuruq, yu'minunə bil qeyb. Möminin xüsusiyyətlərindən budur ki, qeybə iman gətirir. İmanı var ki, bu pərdənin arxasında bir qudrət var. Peyğəmbər buyurur, fəamənə bil qeyb ələl qeyb. Bu insanın gözü açılır, ürək gözləri görür yolu. O qeybinən Allah istəyən qeybə iman gətirir.
Bak bu peygamberin hadisidir. Araf suresinde bir tane ayet tercüme edirəm, kalan ayeler kalsın. Perverdigar-ı alem buyurur, Leqad zara'na li cehenneme kesiren minel cinni vel ins. Bu yarattığım insanlar ve cinniler ki var, bunların büyük ekseriyeti cehenneme taraf gedir. Lahum kulubun. Ürək var, ürək gözü var, la yefqahuna biha, amma başa düşmür. Ve lahum a'yunun, gözleri var, la yubsiruna biha, görmürler o gözüne. Ve lahum azanun, kulakları var bunların, la yesma'una biha, eşitmirler o kulaklarına. Ulaike kel en'am, heyvan kimin bir şeydiler. Gördün acığı gelir. Gördün deyir, besireti olmasa heyvan kimin bir şeydi. Ondan sonra düzeliş verir. Düzeliş verir. Deyir heyvan kimin, sonra düzeliş verir. Deyir belhum azel, heyvandan da pis. Yani heyvana tehkir olmasın burada. Heyvanla rahat olar diyer, onu mene niye okşattım ben? Deyir, belhum azel, heyvandan da pis. Ulaikehumul gafilun, bunlar gafil yaşayırlar. Ancak yemeyle işlemeyle meşguldular. Paltarla, evine, bezeyle, düzeyle, ancak bunlara vaxt sərf edirlər. Heç bir oturmur görə mən kiməm. Özünə iki dənə sual verə, suallarının cavabın tapa özünə cavab verə, eləmir bunları deyir. Yani bizdən istəyir. Şərrul əma umyulu qəlb. Bəzən deyir adamın gözləri kör olur. Mənim gözüm kör olur, səni görmürəm. Deyir, çox da mühümmüdür. Eybi yoxdur. Görseydim bir nurani insanı yaxşı olardı. Amma görmürəm. Yolum düzdür. Amma deyir, əgər ürəyin gözü kör olsa necə? Ürəyin gözü kör olsa ota düşür. Cəhənnəmə gedir. Dərəni görmür, təpəni görmür. Dağı görmür, daşı görmür, yıxılır başı üstə gedir cəhənnəmin içinə. Deyir, olmaz belə. Gərək işıq ola səndə yolu göstərə. Maşın işıqsız gedə bilməz gecə. Mütləq ona işıq lazımdır. Deyir, mənəvi göz açılsa insan yolu tapa bilər. Bir dənə də hədis Əli əleyhissalamdan tercüme edirəm, Nəhcül Bəlağədədir. Nəhcül Bəlağənin 96. xutbəsidir bu. Gözəl bir xutbədir, Həzrətin ürəyinin dərdlərindən danışır, Kufə cəmatına, onlara xitab edir. Kufə cəmatına deyir ki, Kufəlilər, üç dənə sizdə, üç dənə sizdə əməl var. Məni giriftar eləyir bu əməllər. Üç dənə sizdə əməl var. Mənə qəm verir, qüssə verir, yandırır ürəyimi. İki dənə də əməl sizdə yoxdur, o da məni yandırır. Bu əməllərin olmağı, o əməllərin olmamağı. Ondan sonra deyir nə diyorlar. Bu həzrətin ibarətin deyim, mübarəkdir həzrətin cümlələri. Ya əhləl kufə,
Munitu minkum bisalasin ve isneyn. Üç şey ve iki şey beni siz barədə giriftar eləyib. Gəmli qüssəli eləyib məni. Nə diyorlar? Summun zəbu əsma'in. Sizin qulaqlarınız var, amma eşitmirsiniz. Karsuz, amma qulağınız var, görürəm. Bukmun lalsuz zəbu kəlamin. Amma danışırsınız, amma səsüz gəlir. Və umyun zəbu əbsar, gözüz var, amma görmürsünüz, körsüz. Bunlar məni incidir. Bunlar məni narahat edir. Başa sala bilmirəm sizi. Görmür gözün göstərəm, amma göz var səndə. Yani üzündə göz var, ürəyində yoxdur. Ta görəsən bunları. O iki dənə nədir? O birisi iki dənə də budur. La əhraru sidqin indəlliqa. Nə düşman görəndə qədəmləri sabitdir. Onu da görmürəm sizdə. Düşmanları görəndə qaçırsınız. Hara qaçırsınız? Düşmənin qabağından qaçdın, düşmən namusuna tərəf gələr. Hara qaçırsınız? Və la ixvanu siqətin indəl bəla. Nə də siz çətinliklərdə, imtihanlarda, bəlada həqiqi qardaşımın etibar eləməli adamsız. O da döyürsüz. Nə sizə etibar eləmək olmur, nə də düşmənlər qabağında siz müqavimət eləyə bilmirsiniz. Bax, bunlar məni siz barədə narahat eləyir. Qusəm, Qusəm ibn Əbbas. Bilmirəm, eşidibsiz adın, eşitməmsiz. Qusəm ibn Əbbas Peyğəmbərin əmisi oğludur. Əli əleyhissalam hakimiyyətdə olanda Qusəm ibn Əbbas Əlinin tərəfindən Məkkədə hakim idi. Sonra, Həzrətdən sonra Muaviyənin vaxtında Həmən Qusəm Səmərqəndidə şəhid oldu. Səmərqəndidə şəhid oldu. Eşitdiyimə görə orada onun məqbərəsi var. Həc vaxtıdır. Hacılar həccə gedirlər. Muaviyə də bir qrup yaradıb göndərib həccə. Hacılar ki, dünyanın hər yerindən gəlirlər həc qılmağa, Muaviyə də bu qrupu göndərib ora, deyib, orada siz Əlinin barəsində, bir yanda, o yanda nə fikrizə gəlir danışın. Söz verin, böhtan deyin, qibət eləyin. Onlar da gəldilər. Gör, onlar necə bədbaxtılar. İnsan acından ölə belə törəh yeməyə. Gör, o necə bədbəxtdir. O məmur olub nəyə? Müsəlmanların içində ixtilaf salmağa. Gör, nəyə məmur olub o? Bir var ki, haqqı qəbul eləmirsən, gedirsən öz işüvə. Bir var ki, yox, pul alırsan, gedəsən, haqqı qəbul eləyənləri qoymayasan. Gedəsən, Bir var, vəhdət eləmirsən, gedib oturub öz evində. Bir var ki, vəhdət eləyənləri pozur, dağıdır, məmuriyyət alıb. Bir qrup yaradıb Muaviyə, göndərib Məkkiyə.
Onların esas sözleri de buydu. Deyirdiler ki, Osman'ın katili Ali'ydi. Bunu kulaklara vırırdılar. Bunu danışırdılar bir yanda, o yanda. Yahud Osman'a kömək eləməyib. Osman'ı öldürəndə cemaat bu gərək gəlib, cemaatın əlindən Osman'ı alardı, qoymazdı öldürsünlər. Və bu kimin sözlər və bundan pis söhbətlər. Həzrət bir dənə orada məktub yazıb, Əmirul Müminin. Məktub yazıb Qusəm ibn-i Əbbas öz valisinə ki, Məkkədə validi. Ona istir xəbərdarlıq eləyə. Heyf ki, vaxt yoxdur mən o məktubu oxuyam. Görəsiniz ki, məktub necə başlanıb, necə qutarıb. Amma bir cümləsin mən onun tərcümə edirəm. Məktubların içində 33-cü məktubdir. Məktubların içində 33-cü məktubdir. Kim istəsə baxa. Həzrət buyurdu ki, Əl-umyil qulub bir iddə insan göndərilib Məkkiyə, onların ürəklərinin gözü kördür. Əs-summil əsmaq qulaqları kardı. Əl-kumhil əbsar onların gözləri görmür həqiqəti. Əl-ləzinə yəlbisunəl həqqə bil batil. Həqqi batildə axtarırlar. İmaməti Muaviyədə axtarırlar. Bunların yolları budur. Və yuti'un el-məxluqə fi məsiyyətil xaliq. Allah yaradan bəndələri. Bunlar itaət eləyirlər, amma Allaha günah eləyirlər. Muaviyəni razı salırlar, Allahı razılıqdan çıxadırlar izayətdən. Muaviyənin istədiyin yerinə getirirlər, Allahın istəhləri qalıb kənarda. Həzrət onları belə təsif eləyir. Və yəhtəlibunəd dünya dərrəha biddin. Bunlar dünyanın südün sağıblar, mənfəətin aparıblar. Bunlar indiki dünyanı axtarırlar. Cənnət yerinə cəhənnəm qazanırlar özlərinə. Cənnət yerinə cəhənnəm qazanırlar. Dünya axtarırlar din adı ilə, İslam adı ilə, amma dünya axtarırlar. Və lən yəfuzə bil xeyr illa amilu. Xeyr əməl eləyən nəticə alar, şərr əməl eləyən onun cəzasını görər. Həzrət buyurur, bax, bunların gözləri belədir. Görmür. Bunlar görmürlər. Göz var, amma yolu görmür. Bir hadisə Peyğəmbərin müharibələrinin birində baş verib, mən o hadisəni az da olsa danışıram. Siz baxın, görün, insanların bir-biri ilə nə qədər fərqi var. Əbu Quddamə Şami bir nəfər hərbiçilərin içində, Peyğəmbərin sahabələrinin içində rəhbərlərdən biridir, güclü insanlardan biridir. Mədinədə keçir, mərkəbin üstündə, atın üstündə. Bir xanım qapıdan çıxdı, Əbu Quddaməni gördü. Çağırdı Əbu Quddaməni, tanıyırdı, tanınmış insan idi. Getdi bir dənə buxta gətirdi arvad.
Dedi Ebu Quddame, eşitmişəm ki peyğəmbər müharibədədir. Eşitmişəm müsəlmanlar müşriklərlə məşğuldular müharibəyə. Bilirəm onu. Qadınlara icazə yoxdur. Getsinlər, iştirak eləsinlər. Mənim dünyada hər nəyim var, bu bir dənə buxcadır. Bir dənə buxcadır. Nəyim var qoymuşam buna. Bunu mən göndərirəm, sən gedirsən müharibəm cəbhə bölgələrinə özü ilə apar. Əbu Quddamə aldı, onu duelədi, mindi mərkəbin düşdü yola. Gəldi çatdı o yerə ki gələcəkdi. Məşğul oldular mənzillərin birində. Bəzən müharibədə də bəzi yerlər vardı ki, istirahat üçün yaxud yaralıları aparmaq üçün xeymələr təşkil edirdilər. Əbu Quddamə deyir, mən orada əskərlər oturmuşdular, müsəlmanlardan bir iddə cihada gedənlər oturmuşdular, mən bu söhbəti açdım. Yazmırlar ki, Peyğəmbərin huzuru var idi, yox idi o xeymədə. Amma Əbu Quddamə deyir, mən açdım bu söhbəti. Buxcanı çıxartdım, o xanımın salamın çatdırdım bunlara. Deyir, cavan oğlanlardan biri o buxcanı görəndə güldü. Əbu Quddamə deyir, dedim ki, bəs sən nə üçün güldün? Nə oldu? Dedi ki, o buxca mənim anamınkıdır. Onu anam göndərib. Bilirəm o buxca kimindir, onun içində nə var. Anam göndərib onu. Məni müharibəyə göndərib, özü gələ bilmədi, nəyi vardı qoyub buxcaya göndərib. Əbu Quddamə deyir, o gənc oğlanla tanış oldum. Müharibələrin şirin yerində gördüm, bu oğlan qaçır bir yana o yana. Mən də baxıram, gözümlə mini izləyirəm. Sonra gördüm, təhlükə var, dedim, bəs sən bura niyə gəlibsən? Dedi, bəs müharibəyə gəlmişəm, bura gəlmək olmaz. Deyir, dedim, yox, bura səvarələr gəlir. Mərkəb üstündə olanlar burada müharibə edir. Piyadələrin yeri oyandı. Deyir, dedi, Əbu Quddamə, istəmirsən mən arzıma çatam? Mən gəlmişəm arzıma çatam. Məni əgər sevirsənsə, üç dənə mənə oxlar ondan ver. Deyir, verdim, üç dənə oxunan, üç dənə düşmən öldürdü. Onda gördüm, özü yaralandı. Mən deyir, çəhdim bir yana, baxdım bunun vəziyyətinə, gördüm, dünyasını dəyişdi. Şəhid oldu. Amma mən bunun üzünün qanın siləndə hələ nə qədər canında ruh var idi, dedi Əbu Quddamə, mən səndən xahiş edirəm, sən ki mənim anamı tanıyıbsan, gələndə görübsən və səndən əmanət göndərib bura, xahişim budur ki, mənim də vəsiyyətimi anama sən özün çatdırarsan. Mənim bu sözlərimi deyərsən, deyərsən, ana, nə qədər bacardım İslamı müdafiə etdim, nə qədər bacardım İslamın şərafətindən, Peyğəmbərin izzətindən, müsəlmanların şövkətindən, Allahın cəbərutindən difa etdim, müdafiə etdim. Bundan artıq əlimdən gəlmədi. La ilahə illallah. Dünyasını dəyişdi, bir əmanət də verib, bilmirəm nədir, onu da yazmayıblar. Əbu Quddamə deyir, götürdüm, tam müharibə ki başa çatdı, mən qayıtdım Mədiniyə. Gəldim Mədinədə, axtardım o evi ki var idi, tanıyırdım, tapdım, gəldim, qapını dövdüm, gördüm. Xanım çıxdı, gördüm, həmən xanım özüdür. Deyir, məni görcəyin, o da tanıdı.
Dedi Ebu Quddame, mene baş sağlığı vermeye gelipsen, yoksa gelipsen beni tebrik edesen. Deyir, hiç koymadı mən danışam. Dedi, and olsun Allah'a. Bak, bu bir tane arvadın sözüdür. Deyir, and olsun Allah'a. Eğer benim uşağım şehit olup, eğer benim uşağımın kanı tökülüp peygamberin mahzerinde, eğer benim uşağımın kanı peygamberin qabağında şehit olanların kanı ile bir cərgədə dayanıp, Ebu Quddame şerafetle beni təbrik elə. Ama eğer benim uşağımdan pis haber getiribsen, müharibədən qaçıb, vəzifəsin yerinə yetirməyib, onda mənə baş sağlığı ver. Bu xanım öz balasını sevmir. Bu xanım dünya malı istəmir. Bu xanıma dünya lazımdır. Lazımdır. Sevir balasını da sevir. Amma o ki görür, gördüyünün qiyməti bunlardan çox. Ona deyirlər bəsirət. O ki görür, o gördüyünün qiyməti oğlundan da çoxdur, dünyasından da çoxdur, malından da çoxdur. Azı qoyub çoxa tərəf gedir. Bəsirəti olan bu deməkdir ki, xəstədir. Əli əleyhissalam insanları tərif eləyəndə deyir, bəzi adam təqvalı insanları elə bilərlər xəstədir. Halbuki onlar xəstədir. Xəstə budur. Buna deyirlər bəsirət. Bir çobandı çöldə qoyun otarır. Həccac ibn Yusuf da hakimiyyətə gedir Yəmənə. Amma imkanı çoxdur. Çöldən gedir, hava istidir həddən artıq. Xeymələri qurdular, ta inki bunlar istirahat eləsinlər, çörək yesinlər. Deyir, o qədər istiydi ki, xeymənin bu tərəfində açdılar, o tərəfindəki hava gəlsin. Həccac uzanıb belə istirahat elir, baxır, gördü bir dənə çoban, qoyun otarır. Amma o qədər istiydi ki, başın salır qoyunların qarnının altında kölgiyə, bəlkə biraz sərinliyə. Deyir, dedim, gedin onu çağırın gəlsin. Getdilər, çağırdılar, çoban gəldi. Gəlmək istəmirdi. Dedilər, hakim əmr eləyib. Deyir, dedi, yaxşı, əmr eləyib, gedək. Gəldi, baxdı. Həccac dedi ki, buyur, əyləş. Dedi, yox, mən əyləşmirəm. Nə üçün əyləşmirsən? Dedi, çünki mən ömrümü icariyə vermişəm. Mən bir kişinin qoyunlarını almışam, o mənim bir günümü icarə eləyib, mənə pul verib ki, qoyunları otaram. Mənə pul verməyib ki, gələn burada kölgədə oturam. Dedi, yaxşı, onda yaxşı yeməklər hazırdır. Otur, çörək ye. İstirahat eləmirsən, çörək ye get. Dedi, yox, yemirəm. Niyə yemirsən? Dedi, çün başqa yerə dəvətim var. Dedi, hara dəvətin var sənin? Bırdan yaxşı yerdi. Dedi, bəli, bırdan yaxşı yerdi. Mən orucam. İftara Allahın qonağıyam bugün. Deyir, dedi ki, bırdakı yeməklərdən pak, ləzzətli yemək harda olar? Bax, çobana bax, sözünə bax. Qızıl su ilə bu çobanın sözü yazılmalıdır. Deyir, dedi ki, Həccac ibn Yusufə, əgər mən yediyim halal olsa, arpa çörəyi də olsa, ondan ləzzətli yemək yoxdur. Əgər halal olsa.
Amma əgər haram olsa, zəhər ondan yaxşıdır. O Həccac ibn Yusifin bəsirətsizliyi deyir, birdən yaxşı yemək arda olacaq. Bunu görür o. Ancaq qabağındakı bugünkü yemək görür o. Amma o çoban, o istidə, oruçlu qorucuda dör. Çün ona təklif eləyir, deyir, ye, eybi yoxdur, sabah tutarsan. Deyir, bəlkə sabaha qalmadım. Oruçlu qorucudur. İndi Şabandı bilmirəm, Ramazandı bilmirəm, başqa günlərdi bilmirəm, müstəhəbbi orucu tutur, o istidə deyir ki, mən Allah qonağıyam, o qonaqlıq birdən yaxşıdır. Bunun bəsirəti, yəni ki, görür, yəni bu yeməklərdən yaxşı yeməyə özün hazırlayıb, bilir ki, cənnət var, cənnəti hiss eləyir bədənindəki hüceyrələrin hamısı ilə. Amma o birisi görmür. O birisi deyir, bundan yaxşı yemək olmaz. Ona görə də Quranın ayələri, Peyğəmbərimizin kəlamları həm bizi bəsirətə dəvət edir, həm də bəsirətsizlikdən çəkindirir. Həm deyir, əgər bəsirət olsa, məqsədə tez çatarsan, həm də deyir, əgər bəsirətin olmasa, cəhənnəmə tərəf gedəcəksən, məqsədə çatmayacaqsan, yıxılacaqsan, yaralanacaqsan, mənəvi zərbələr alacaqsan, axırda da istədiyinə çatmayacaqsan. Ona görə də bizə həm bəsirəti təkid edirlər, həm də bəsirətsizlikdən bizi çəkindirirlər və nəhy edirlər. Allahumma inna nəsəluka və nəd'uk bismikəl azimil əzəm əl-əzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah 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 ya Allah. İlahi əllərimizi naumid qaytərmə. İlahi dualarımızı müstəcab elə. İlahi hacətlərimizi rəva elə. İlahi aqibətimizi xeyr elə. Pərvərdigara xəstələrimizə şəfa kəramət elə. İlahi iltimas dua deyənlərin hacətlərin rəva elə. Onlar ki söz vermişük dua eləyək, hamılarının hacətlərin rəva elə. Pərvərdigara həlal ruzi hamımıza nəsib elə. Allah şeytandan uzaq elə. Nəfsi əmmarə şərrindən məhfuz elə. Pərvərdigara rəhmətü bizə nazil elə. Pərvərdigara naqabil əməllərimizi qəbul elə. Pərvərdigara, sənə ləyaqəti olmayan əməllərimizi bizdən qəbul elə. Yaxşı bəndələri və hər nə verəcəksən, bizi onlardan ayırma. İlahi, ürəyində hacəti olanların hacətin rəva elə. Pərvərdigara, müsəlmanlara izzət kəramət elə. Pərvərdigara, müsəlmanların əmniyyətin pozanlara lənət elə. Pərvərdigara, İşqal olunmuş torpaqları azad elə. Pərvərdigara müsəlmanlara xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. Pərvərdigara xalis olan salamlarımızı İmam-ı zəmanımızə çatdır cinan. Həzrətin zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat. Allah.